Əjdaha leçin təqvimində ən güclü və əlamətdar illərdən biridir. Bu mifik heyvanın gücü, zadəganlığı, şərəfi, şansı və uğuru simvollaşdırdığına inanılır. Bəs bu ildə bürcləri hansı yeniliklər gözləyir? Unikal oxucuları 2024-cü ilin astroloji proqnozu ilə tanış edir. Qoç bürcü. 31 dekabrdan sonra həyatınızda mühüm bir proses başlayır və bu prosesdə sahibkarlıq tərəfləriniz ön plana çıxacaq. Aprelin 8-də baş verəcək tutulma bu tarixə yaxın doğulan qoçların həyatında çox əhəmiyyətli inkişaflar gətirə bilər. İl boyu, xüsusən də 25 mart və 2 oktyabrda xariclə əlaqəli iş, yer dəyişmə və ortaqlıqlarda sürətlənmə ola bilər. Yeni sahələrə addım atmaq və ya iş dünyasında əməkdaşlıq qurmaq üçün münasib bir dövr olacaq. Bundan əlavə bu dövrdə münasibətlərlə bağlı mühüm qərarlar verilə bilər. Bu dövr yeni başlanğıclar və dəyişikliklər üçün uyğun zaman olacaq. Həyatınızda önəmli bir səhifə açılır, təmiz dövrə qədəm qoyursunuz. Xüsusən də 26 maydan sonra pul qazanclarınız sürətləndikcə xarici aid işlərdə aktiv olacaqsınız. Buğa bürcü. İl ərzində, xüsusilə 13 yanvar, 8 aprel, 25 mart və 2 oktyabrda işgüzar mövzularda sürətli inkişaflar baş verə bilər. Buğa 2024-cü ilin ilk yarısında böyük şanslar dövrünə qədəm qoyur. Həyatlarında sürətli inkişaf və mühüm fürsətlərlə qarşılaşa bilərlər. Bu dövrdə aktiv və hərəkətli olmaq sizin üçün çox faydalı olacaq. 26 maydan sonrakı dövrdə qazanclarınız artacaq və daha çox maliyyə məsələlərinə diqqət yetirəcəyiniz bir dövr başlayacaq. Əkizlər bürcü. 2024-cü il əkizlər münasibətlərinə qarşı diqqətli olmalıdır. Sevdiklərinizlə münasibətlərinizi yaxşılaşdırmaq üçün səy göstərsəniz, anlaşılmazlıqlarla qarşılaşa bilərsiniz. Ona görə də ünsiyyətdə diqqətli olmalı və dediklərinizdə diqqət yetirməlisiniz. Ay əkizlər bürcündə olduğu üçün sağlamlıq problemləri ön planda olacaq. Xüsusilə tənəffüs problemləri yarana bilər. Allergiya, sinir sistemi və soyuqdayma kimi sağlamlıq problemlərinə daha çox meyilli ola bilərsiniz. 2024-cü ilin may ayından etibarən əkizlər işləri ilə bağlı məsələlərdə aktivlik yaşayacaqlar. Xərçəng bürcü. 2024-cü il xərçəng bürcü üçün gərgin və aktiv bir il olacaq. Xərçənglər 2024-cü ildə dostları, ailələri və ətrafındakilər baxımından ən şanslı bürclərdən olacaqlar. 2024-cü ilin may ayından etibarən xarici əlaqələr və səyahətlər ön planda olacaq və ətrafdakı insanlar tərəfindən dəstəklənəcək. Həmçinin bu il xərçənglərin kariyer həyatı çox danışılacaq. Şir bürcü. 2024-cü ilin ən şanslı bürclər siyasına daxil olan şirlər bu il populyarlıq baxımından biraz şanslı ola bilərlər. Sosial uğur qazanmaq üçün fürsətlərdən maksimum istifadə edə bilərsiniz. Peşəkar səviyyədə tanınıb təsir dairənizi genişləndirə bilərsiniz. Subay şirlərin ailə vəziyyəti bu il dəyişə bilər. Sağlamlığınıza, xərclərinizə çox diqqətli olmalı və qəfil qərarlar verməməlisiniz. Qız bürcü. 26 may 2024-cü il tarixindən sonrakı dövrdə karyeranızda və iş həyatınızda sürətli addımlar atacağınız bir dövr olacaq. Bu dövrdə böyük uğurlar qazana bilərsiniz. Əgər uzun müddətdir arzuladığınız işiniz varsa, mayın 26-sından sonra hərəkətə keçə bilərsiniz. Bu il yeni ölkələr kəşf etmək şansınız ola bilər. Təhsil almaq və yeni karyera imkanları yaşamaq kimi dəyişikliklərlə qarşılaşa bilərsiniz. Pul məsələləri ilə bağlı olan narahatlığınız da arxa planda qalacaq. Bunlardan başqa ailə məsələlərinə də diqqət yetirməlisiniz. Bu dövrdə ailə daxili münaqişələr və fikir ayrılıqları tez-tez baş verə bilər. Tərəzi bürcü. Bu il xüsusilə tərəfdaşlıq və birgə layihələrdə pul qazanmaq imkanları ilə dolu bir il olacaq. Birgə müəssisələrdən əldə etdiyiniz qazanc yaxşı fürsətlər təqdim edə bilər. Tərəzlər üçün ilin ikinci yarısında, xüsusilə mayın 26-sından sonra xarici səyahətlər sürətlənəcək. Qərarsızlıqlarınızı aydınlaşdırıb yox deməyi öyrəndiyiniz zaman həyatınız da müsbət istiqamətdə inkişaf edəcək. Əqrəb bürcü. Dekabr ayı pul balansının sizin üçün əhəmiyyətli olacağı bir dövr olacaq. Çətin şərtlər hökm sürəcək, lakin bu dövrdə həvəsli və enerjili olacaqsınız. Səyahətlə bağlı məsələlərdə pul xərcləməyə, yeni təcrübələrə açıq olmağa meyilli ola bilərsiniz. Bu il xüsusilə əqrəblər üçün evliliklə bağlı məsələlərdə uğurlu bir il olacaq. Münasibətlərinizdə gözəl bir dövr yaşayacaqsınız. Xoş insanlarla tanış olacaqsınız və bəlkə də uzun müddətdir gözlədiyiniz təklif ala bilərsiniz. Uzun illər yaşadığınız çətinliklər və ailə problemləri indi arxada qalacaq. Bu dövr sizin üçün populyarlıq baxımından çox yüksək olacaq. Oxatan bürcü. Dekabr ayından enerjiniz artıq bərpa olunur. Son bir neçə günə qədər çətin bir dövr keçirmişsiniz. Amma indi aktiv bir dövrə girəcəksiniz. Öz təklərinizə uyğun hərəkət edəcək, ictimailəşəcək və münasibətlərlə bağlı mühüm qərarlar verəcəksiniz. Xüsusən də həyatınızda bir insan varsa, bu dövrdə ona daha çox bağlana bilərsiniz. Ancaq diqqətli olmaq lazımdır. Çünki bu dövrdə münaqişələr arta bilər. Subay oxatanlar üçün bu dövr kiminləsə tanış olmaq və bir araya gəlmək potensialı daşıyır. İş həyatınız da çox aktivdir və işsiz qalmayacaqsınız.
Oğlaq bürcü. Ətrafımızdakı insanlar sizi çaşdıra bilər. Ona görə də diqqətli olmalısınız. Bu dövr mühüm razılaşmalar və ya müqavilələr bağlamaq üçün uyğun vaxt olmaya bilər. Bununla belə eşq həyatınızda rahat bir dövr yaşayacaqsınız. Xüsusən də uşaqlarla bağlı məsələlərdə şansınız yüksək olacaq. Həmçinin öz sağlamlığınıza da diqqət yetirməlisiniz. Bu il həyatınızda mühüm inkişaflar baş verə bilər. Dolça bürcü. Dekabrda biraz dincəlmək istəyə bilərsiniz. Tam ay eşq həyatınızı canlandıracaq. Sevgi, xoşbəxtlik və uşaqlarla bağlı mövzular əhəmiyyət qazanacaq. Mayın 26-sına dək ev sahibi olmaq, köçürmək, daşınmaz əmlak, alqı-satqı və ya kirayə vermək kimi bizneslər bu dövrdə aktivləşəcək. Xüsusilə eşq həyatınızda müsbət inkişafların yaşayacağınız bir dövr olacaq. Balıqlar bürcü. 2024-cü ilin ulduz falıq şərhləri siyasına sonuncu balıq bürcüdür. Balıqlar ünsiyyət baxımından çətin anlar yaşaya bilər. Bəzi balıqlar incəsinə sayəsində uğur qazana bilərlər. Bəziləri öz karyeralarında irəliləyəcəklər. Yeni layihələr balıqlara uğur gətirə bilər. Əlavə olaraq bu il ailələrini və evlərini genişləndirə bilərlər.